çapaya o lazım gelmedi. Gelmedi bu lazım o. Bu torpaq lazım olmadı bize daha. Ben çürdüm bak öldüm burada. Ben mehv olmuşam ben benim ucum içim tüyüyüm. Alın da benim torpağımı yer misiniz? Hapşinellerden ya ben mehv olmalıyım. Bastım da ta. Bastırın alın da benim torpağımı yedim. 2019-cu ilin 8 oktyabr tarixində Milli Şuranın şəhərin mərkəzində keçirdiyi mitingdə Zəngilandan olan məcburi köçkünün bu ürək dağlayan çıxışı çoxlarımızın ürəyini sızlatmışdı. Ya söz qaldı ki, söz qaldı, mən qaç qıramı 25 ildir maltıdır, mən ofisdəldə yaşayıram, çürüyürəm. Mənim torpağımı alıb vermirlər ki, mən gedəm zəhərləm. Dedemin, nenemin, qardaşlarımı itirdim burada, qoydum sarı torpaqda. Mən gedim qara torpaqda ölüm. Belə şey olar? Hansı rayondan məcburi keçir? Hansı rayondan məcburi? Zəngilandan. Zəngilanım aslında Paşinlən yol çəkir, hə Zəngilandan. Mənim ürəyimin üstündən yol çəkir Qarabağa. Mən də qalım, hər şey eşidəndə ürəyim partlayır. Hər onu eşidəndə ürəyim partlayır. Belə şey olar? İqtidarlı müxalifətli həmrək olduğumuz bu günlərdə ordumuz şanlı bir tarix yazır. Artıq işğaldan azad olan şəhərlərimizin sırasına bu gün Zəngilan da qoşuldu. Artıq bu vətəndaşımız hamımızı kədərləndirəcək yox, fərəhləndirəcək bir çıxış edib və sosial şəbəkələrdə yayılıb. Torpaqlarınız da alınıbdır, Zəngilan alınıbdır. Sevincisən, sevinci necə bölüşə bilərsən bizə? Sevincimiz həddi hüdudu yoxdur, sevincim göylərdə uçuran eləmir ki, andasın Allah'a, gecdəndən ki, bu xəbəti deyiləndən bəri. Belə, ürəyim, elədir ki, özümdə deyil, ürəyim göylərdə uçuran. Ruhum göylərdədir. Zəngilan eləmir ki, üstünün yerim taş gedib elə bu ameliyyəti görəm. İnşallah, yaxındadır. Allah qoysa, bütün məni istəyənlərə, bütün məni sevənlərə, bütün mənim dərdimi paylaşanlara, ürəyimdən keçənlərə, kim mənlə bölüşür, onlara salam deyirəm, onlara can sağlığı arz edirəm və arz edirəm ki, ordumuz illah da irəliləsin, geçsin Laçın, Kəlbəcər, Şuşa. Axıra kimi gedək, bayrağımızı sancaq, qurbanlarımızı kəsək, qurbanlarımızı. Bütün millətimizlə, bütün xalqımızla, bütün ordumuzla deyək ki, şükür sənə ilahi, axır ki, özümüzə qayıtdıq. Özümüzə qayıtdıq və biz axır ki, bir millət olaraq başımız uzadı. Başımız uzadı, qururla başımızı qaldıracaq. Heç bir millətin yanında bizim gözümüz aşağı olmayacaq. Biz də əli, qolu bağlı yox, belə əli, qolu açıq dünyaya haydıracaq ki, biz bu millət, biz buyuz. Bak, mənim istəyim, arzum budur ki, bak, bu idi, mən bunu istəyirdim, bak, bunu bu gün istəyirdim ki, bu gün görürüm. Bir daha təbrik edirəm, ay yaşadır, gözlərin aydın olsun. Bütün məni istəyənlərə, bütün xalqı, o torpağı, mən ki, nə qədər istəyirəm o torpağı, o qədər istəyənlərə salamı çatdırıram. Qoy, hamı sevinsin, hamı ruhlansın və hamı birlikdə ordumuzla, biri dövlətimizlə birlikdə irəli gedək. İrəli, irəli, irəli. Həmişə can sağlığı arz eləyirəm ki, mən arzuma çatdım, mən ümidim yox idi bu günü görmə. Həqiqi deyirəm, ümidim yox idi. Ona görə, bu günü gördüm ha, üzülsün, arzum bütün. Bir də gedib o torpaqda, neçə gün yaşasam ha, o torpaqda yaşayım, bəs. Allah uzun ömür versin, yaşayın. Çox sağ ol. Çox sağ ol.